Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Hazırda COVID-19 virusunun yeni dalğasının tam ortasındayıq. Koronavirus dalğaları başladığı müddətdən 2-3 həftə ərzində pik həddə çatır. 10 gün pik həddində davam etdikdən sonra yenidən düşüşə keçir. Bu sözləri Nazirlər Kabineti yanında Operativ Qərargahın üzvü Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini Rəşad Mahmudov Real TV açıqlamasında deyib. O əlavə edib ki, sentyabr ayının ortalarından müsbət epidemioloji rəqəmlərlə rastlaşmağa başlanılacaq.